بسم الله الرحمن الرحيم. Bu hökm, yəni müşriki təkfir etmək alimlərə və ya elm tələbəsinə xas hökmdür, yoxsa ümumidir? Əlbəttə ki, ümumidir. Necə ki, deyilə bilməz ki, avam müsəlman insanlara namazı, zəkatı, həcci əmr edə bilməz. Bütün müsəlmanlar insanlara namazı, zəkatı, orucu vücubuna dəvət etməlidir, əmr etməlidir. Avam insan belə digərlərini namaza, zəkata, oruca nə edir? Dəvət edir. Bu tək alimlərə xas əməl deyil. Çünki bu elm həm alimə, həm də avama xas olan bir elmdir. Necə ki, avam insan başqasının bildiyi əmrləri etməyə və ya qadağaları tərk etməyə dəvət edə bilər, əlbəttə bilər. Avam insan başqa birini qadağaları tərk etməyə, əmrlərini yerinə yetirməyə dəvət edə bilər. Bir kəsə namaz qıl və ya zina etmə, içki içmə demək üçün alimə ehtiyac varmı? Xeyr. Çünki bu həm alimə, həm də avama xas elmdir. Eyni ilə tağuta küfr etmək də ümumi elmdir. Eyni ilə tağuta küfr etməyənin kafir olması, tövhidi tərk edənin kafir olması ümumi elmdir. Alimə və ya elm tələbəsinə xas elm deyil. Ancaq indi bir çox elm tələbəsi, hətta alim kimi keçinən kəslər bundan qafildirlər. Hətta onlara deyəndə ki, 5 vaxt namazı inkar edən kimdir? Deyirlər, kafirdir. Onu təkfir etməyən də kafirdir. Ancaq tövhidi inkar edənin hökmünə gəldikdə xüsusi fətva gözləyirlər. Əgər bir kəs zina eləsə, ona zinakar demək üçün fətva gözləməyə ehtiyac varmı? Kimsə deyirmi ki, yox, o iffətli adamdır, ona zinakar ismi vermək üçün falan alimə ehtiyac var, falan alim fətva verməlidir. Xeyr, belə bir şey heç kəs demir. Anında həm alim, həm də avam ona zinakar ismi verir. Ancaq şirk edən birinə müşrik ismi vermək üçün xüsusi alimə, xüsusi fətvaya ehtiyac var, deyirlər. Alim də hər kəs yox, ha, xüsusi adları, isimləri bəlli olan alim olmalıdır. Şirk işləyənə müşrik ismi vermək alimlərə xastır inancı, sözü bizim zamanımızda icad olan ən iyrənç bir bidətdir. O cəhmilərin etiqadıdır. Bugünkü müasir cəhmiyə, cəhmiliyə dəvət edən, Mədinə tələbələrinin etiqadıdır ki, şirk edən birinə müşrik ismi vermək üçün alim lazımdır. Ona görə də Musannif Rahimahullah bunu xüsusi qeyd etdi. Nə dedi? Və təkfiru mən tərəkəhu. Onu tərk edəni, tövhidi tərk edəni təkfir etmək dinin əslidir. Bu, ümumidir. Dinin əsli ilə həm avam, həm alim, hər kəs mükəlləfdir. Bütün müsəlmanların üzərinə vacibdir ki, şirk edəni təkfir etsin. Necə ki, hər bir müsəlmana yahudi və nəsraniləri təkfir etmək vacibdir. Elə bir qayda varmı ki, bir nəsrani təkfir etmək üçün xüsusi fətva lazımdır və ya alim olmalıdır? Xeyr, belə bir qayda da yoxdur. Bu, ümumi hökmdür. Bunu alimlərə xüsusiləşdirmək batildir.